Hər vaxtınız xeyir, əziz izləyicilər. İcbari Tibbi Sığortözü Dövlət Agəhliyinin və Real TV-nin birgə canlı yayınında xoş gördük hər birinizi. Biz bugün icbari tibbi sığorta çərçivəsində hamiləlik və doğuş xidmətləri haqqında danışacağıq. Qeyd edim ki, canlı yayımız Real Televiziyasında gedir. Eyni zamanda icbari tibbi sığortözü Dövlət Agəhliyinin və Real TV-nin Facebook səhifələrində də bizi izləyə bilərsiniz. Mövzu ilə əlaqəli suallarınızı şərh bölməsində qeyd etməyi unutmayın. Və bugün biz Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutunun elmi katibi, mama ginekoloq Aynürə İsmailova ilə birlikdəyik. Xoş gəlmişsiniz Aynürə xanım. Çox sağ olun, təşəkkür edirəm. Aynürə xanım, istərdim əvvəla izləyicilərimizin adından soruşum. Hansı ginekoloji xidmətlər icbari tibbi sığortanın xidmətlər zərfində mövcuddur? Bir daha təşəkkürümü bildirirəm dəvət etdiyinizə görə, Nərgiz xanım. Deməli, icbari tibbi sığortanın xidmətlər zərfinə bir neçə həm müayinə, həm müalicə üsulları daxildir. Bunlar həm ambulator, həm də stasionar şəraitdə həyata keçirilir. Ambulator olaraq bu ultrasəs müayinəsidir, hamiləlik zamanı antinatal qulluğun aparılmasıdır, ginekoloji xəstəlikləri olan qadınların müayinələridir. Yenə də ultrasəs müayinəsidir həyata keçirilməsi və stasionarda isə bu müəyyən əməliyyatların həyata keçirilməsidir. Hamiləlik zamanı bu doğuş və doğuş təbii doğuş və keysəriyyə kəsiyi yolu ilə aparılan doğuşdur. Ginekoloji xəstəliklər zamanı bu laparotomiyadır, laparoskopik əməliyyatın aparılmasıdır, histeroskopiyadır, müayinə üsullarının histerosalpingografiyadır, yəni ki, boruların yoxlanması müayinəsidir. Və bir sıra müayinə və müalicə üsulları var ki, onlar siyahı çox böyükdür, belə deyək, və daha ətraflı, əgər izləyicilər tanış olmaq istəyirsə, itis.gov.az saytından xidmətlər zərfinə daxil olaraq, bölməsinə daxil olaraq bu haqda məlumat ala bilərlər. Deyək ki, hamilə qadın tibb müəssisəsinə yaxınlaşır və bu saydığınız tibbi xidmətlərdən istifadə etmək istəyir. Bu zaman o icbari tibbi sığorta çərçivəsində istifadə etmək üçün nə etməlidir? İlk öncə hamilə qadın yaşadığı yer üzrə qadın məsləhətxanasına müraciət etməlidir və həmin qadın məsləhətxanasında həkim mama ginekoloq tərəfindən hamilə olub-olmadığı təyin olunur, həftəsi təyin olunur, ultrasəs müayinəsi aparılır və lazım olan laborator müayinələr həyata keçirilir. Qanın ümumi analizi, CD-nin ümumi analizi, əgər qeydiyyatda durma bir dövrdürsə, 12-ci həftəyə qədərdirsə, o zaman daha geniş müayinələr yəni ki, həyata keçirilir. Biz hər həftə canlı yayımlardan öncə, 1-2 gün öncə elan veririk və paylaşdığımız elanın şərh bölməsində belə bir sual var. İcbari tibbi sığorta çərçivəsində qeysəriyyə kəsiyi əməliyyatı qarşılanır mı? Bəli, qeysəriyyə kəsiyi əməliyyatı icbari tibbi sığorta xidmətlər zərfinə daxildir və qarşılanır. Elə qeysəriyyə əməliyyatından danışmışkən, bəzi qadınlara, bəzi hamilə qadınlara qeysəriyyə əməliyyatı olar, bəzilərinə olmaz. Bu necə tənzimlənir? Yəni ki, bu bizim Səhiyyə Nazirliyi tərəfindən təsdiq olunmuş kliniki protokol var qeysəriyyə kəsinin aparılması, yəni ki, cərrahi yolun doğuşun həyata keçirilməsində göstərişlər əsasən bir neçə qrupa bölünür və təbii ki, bu həkim tərəfindən təyin olunur. Bu həm ana tərəfdən ola bilər, döl tərəfdən ola bilər, müəyyən ekstragenital xəstəliklər ola bilər ki, hansı ki, təbii doğuşa əks göstərişdir. Müəyyən vəziyyətlər mamalıqla bağlı ola bilər ki, olsun vaxtından əvvəl ciftin ayrılmasıdır, dölün bətin daxili kəskin hipoksik vəziyyəti ola bilər olsun və yaxud da doğuş zamanı ola bilər, müəyyən problemlər olsun, döl başın çanaq sümüklərinin uyğunsuzluğu olduğu halda cərrahi yolla doğuşun aparılması mütləqdir. Yəni ki, bu halda artıq həkim və yaxud da bir neçə həkim konsilium şəklində qərar verilir ki, bu doğuş cərrahi yoluna aparılsın. O zaman həkim göstərişi əsasında aparılır qeysəriyyə kəsimi? Həkim göstərişinin əsasında aparılır və bizim kliniki protokolda bəzi digər xarici ölkələrdən fərqli olaraq qadının istəyinə əsasən qeysəriyyə kəsiyi əməliyyatı həyata keçirilmir.
İzləyicilərimizi maraqlandıran bir digər sual da peyvəndləmə barəsindədir. Sual belədir, mən koronavirus xəstəliyinə yoluxmuşamsa, COVID-19-dan söhbət gedir, bu mənim bətnimdəki körpəmə keçəcəyimi? Ümumdünya Səhiyyə Təşkilatının ümumiyyətçi təqdim etdiyi bir neçə araşdırmalar var ki, onlara əsasən, dəqiq məlumat hələ ki mövcud deyil ki, hamiləlik müddətində əgər qadın COVID infeksiyası keçiribsə, onun bətnindəki dölə həmin virusun ötürülməsi mümkündür yoxsa deyil, 100% bu haqda məlumat təqdim olunmur. Ana südü ilə tək hadisələr olub ki, bəli, bu virus ötürülüb, amma bu yenə də öz təsdiqini tapmayıb. Ana südünün yeni doğulmuş körpə üçün daha çox üstünlükləri var ki, nəinki o COVID infeksiyasının keçirilməsi və ona görə də bu istiqamətdə hələ də tədqiqatlar davam edir. Bəs hamilə qadına koronavirusa qarşı peyvəndləmə olar mı? Yenə də Ümumdünya Səhiyyə Təşkilatının verdiyi tövsiyəsinə əsasən, xüsusən risk qrupuna daxil olan hamilə qadınlara 12-ci həftədən sonra COVID infeksiyasına qarşı peyvəndin vurulması tövsiyə olunur. Bu nəyə görədir? Çünki həmin qadınlar əgər COVID infeksiyasına yoluxarsa, onun daha yüngül formada keçirilməsi və qadının və dölün sağlamlığına mənfi təsirinin qarşısını almaq mümkündür bu yolda. Ana südü haqqında qeyd etdiniz. Ana südü ilə qidalanmanın üstünlükləri ümumiyyətlə nədən ibarətdir? Ana südü ilə qidalandırılma həm qadın, həm də ki körpə üçün, hər ikisi üçün yəni üstünlükləri var. Birinci qadından başlayaq ki, qadın əgər ana südü ilə qidalandırırsa, bu onun həm ümumi vəziyyətinə, həm psixoloji vəziyyətinə müsbət təsir göstərir. Eyni zamanda belə bir araşdırma da aparılıb ki, süd vəzinin xərçəngi ana südü ilə qidalandırılan qadınlar arasında rast gəlmə tezliyi daha aşağıdır. Nəinki ana südü qidalandırılmasını aparmayan qadınlara müqayisədə. Və körpə üçün təbii ki, bu nə üstünlükləri var? Bu, bütün mikroelementlər, lazımı olan maddələr, qidalandırıcı maddələr hamısı ana südündə elə gözəl bir balanslaşdırılmış formadadır ki, uşaq, yeni doğmuş uşağın həzm prosesinə, beyin inkişafına, psixoloji inkişafına çox müsbət təsir göstərir. Ona görə də ana südü əvəz olunmazdır. Mən bütün qadınları çağırıram ki, öz yeni doğmuş körpələrini ana südü ilə bəsləsinlər. Çox gözəl. Belə bir sual var. Hamiləlik zamanı bəzən köp və qəbizlik yaranır. Bunun səbəbi nədir? Birinci başlayaq köpdən, yəni ki, çox vaxtı hamilə qadınlar, mənə müraciət edən hamilə qadınlar da şikayət edirlər ki, köp narahat edir, qəbizlik ola bilər ki, olsun. Bu, bağırsaq peristaltikasının zəifləməsi ilə bağlıdır. Xüsusən də progesteron hormonunun hamiləlik zamanı yüksəlməsi ilə bağlıdır. Və bu halda müəyyən qidalanmaya diqqət yetirmək lazımdır ki, bu problem yaşanmasın. Yəni ki, əgər düzgün qaydada, rasionda meyvə, tərəvəz, xüsusi yer tutarsa, bu problemdən hamilə qadınlar daha az rast gəlir. Bəs ürək bulanma səbəbi nədir? O nədən yaranır? Ürək bulanma da daha çox erkən toksikoz biz dediyimiz dövrdür. Hamiləliyin 12-ci həftəyə qədər olan dövrdür. Bu vaxtı xorionik gonadotropin, yəni ki, hamiləlik hormonunun yüksəlməsi ilə bağlıdır. Bu da xüsusən olaraq beyində olan mərkəzlərə təsir göstərir bu hormonun yüksəlməsi. Düzdür, bu bütün 100% bütün hamilə qadınlarda baş vermir, amma bəzi qadınlarda daha həssas olduqlarına görə bu hormonun yüksəlməsi, hamiləlik hormonun yüksəlməsi ürək bulanmaya, qusmaya qədər gətirib çıxarda bilər. Sadəcə olaraq, əgər bu yüngül formada keçirsə və qadın öz normal tələbatını, su tələbatını günün ikinci yarısında təmin edə bilirsə, problem deyil. Amma əgər hətta ağır formada gün ərzində əgər 7-8 dəfədən çox qusursa qadın və halsızlaşırsa, bədəni susuzlaşırsa, təbii ki, bu halda stasionar şəraitində ona yardım göstərilməlidir. Anirə xanım, gəlin hamilə qadınların qidalanma rejimi haqqında danışaq, çünki bu çox önəmlidir. Hamilələr necə qidalanmalıdır, nələrdən istifadə etməlidir? İlk öncə hamilə qadın qəbul etdiyi qidalara xüsusi olaraq diqqət yetirməlidir. Bu, təbii tərəvəz, meyvələr və zülal, karbohidratlar və yağların nisbəti də
düzgün qaydada uyğunlaşdırılmalıdır. Gün ərzində tövsiyə olunur ki, hamilə qadın 4-5 dəfə az miqdarda tez-tez giysin. Xüsusən də bu 3-cü trimestrdə tövsiyə olunur ki, artıq doğuşa yaxın olan bir ərəfədə çəki artımı çox yüksəlməsin. Ümumiyyətcə, hamiləlik müddətində ümumi çəkinin artması hardasa normalda 10 kilodan artıq olmamalıdır. Və bəzi hamilə qadınlar təəssüf ki, bu çəki artımı daha yüksək olur. Ona xüsusi olaraq diqqət yetirmək lazımdır ki, hamiləliklə bağlı ağırlaşmalar da çəkinin artması ilə də bağlı ola bilər ki, olsun. Və qidalanmada daha çox lazımı, yəni ki, tərkibdə olan qidalar istifadə olunmalıdır. Nədən çəkinmək lazımdır? Konservləşdirilmiş, qızardılmış qidalardan uzaq durmaq lazımdır. Xüsusən də bəzi energetik içkilər var, hansı ki, şirəli və qazlı içkilərdən uzaq durmaq lazımdır və zərərli vərdişlər də təbii ki, öz yerində yəni ki, mümkün qədər çəkinmək lazımdır və eyni zamanda qidalanmaya da normal suyun qəbulu da daxildir. Yəni ki, gün ərzində hamilə qadın ən azı 2-2 litr yarım su, təmiz, qazsız su içməlidir. Belə bir sual var. Mən doğuşla bağlı son dərəcə təlaş içindəyəm. Bunun öhdəsindən gəlmək üçün nə etməliyəm? Nə tövsiyə edərdiniz? İlk öncə burada psixoloji hazırlıq mütləq olaraq getməlidir. İnsan nə vaxt nədənsə qorxur. Əgər o haqda məlumatı azdırsa, yəni ki, bu proses haqqında kifayət qədər bilgisi yoxdursa və yaxud da kənardan eşitdiyi yanlış məlumatlar da qorxu hissi yarada bilər hamilə qadında, amma qorxmaq lazım deyil. Əgər fizioloji sağlam keçən bir hamiləlikdirsə və burada başqa bir problem yoxdursa, təbii doğuş baş verir və bu təbii doğuşun hazırlığı, psixoloji hazırlığı 34-36-cı həftədən başlayaraq qadın özü öz tənəffüsü üzərində çalışmalıdır. Doğuş zamanı hansı yəni ki, hərəkətlərə icazə verilir, necə özünü apara bilər, bu haqda məlumat toplamalıdır və ondan sonra öz həkimi ilə mütləq olaraq ünsiyyətdə olmalıdır ki, həkimin də dəstəyi burada çox önəmli rol oynayır ki, həkim də qadını dəstəkləməlidir ki, bəli, bu onda rahat alınacaq, problem yaranmayacaq və bu sintezin nəticəsi olaraq qadın rahat bir şəkildə təbii doğuşa keçir. Bəs doğuşun başlamasının əlamətləri hansılardır? Bizi izləyən bəlkə hamilə qadınlar var, onlar üçün də maraqlı olar bu sual. Əsas doğuşun başlanma əlamətləri ən vacib əlamətdən biridir, müntəzəm sancıların olmasıdır. Bəzən, yəni ki, hər məsəl üçün 10 dəqiqədən bir, 10 saniyə ərzində sancıların olmasıyla başlana bilər doğuş. Amma əgər bu sancılar qeyri-müntəzəmdirsə, bu deməkdir ki, hələ ki doğuş fəaliyyəti başlamayıb və müntəzəm sancıların başlanmasını gözləmək lazımdır. Bəzi doğuşlar ana və uşaq ölümləri ilə nəticələnir, təəssüf ki. Bunun başlıca səbəbləri nədir? Ana ölümü çox aktual bir məsələdir. Yəni ki, hər bir dövlətin ən öndə duran göstəricilərdən biri də ana ölümü göstəricisidir. Çox şükür Azərbaycanda son 20 il ərzində bu göstərici 37.6-dan 15.8-ə qədər enib və bu yaxşı bir haldır ki, bu da bizim dövlət proqramlarının tətbiqi ilə bağlı olan bir vəziyyətdir ki, kliniki protokolların tətbiqi ilə bağlıdır. Və ana ölümünə əsas səbəblərdən biri bütün dünyada olduğu kimi də bizim respublikada da qanaxmalardır. Yəni ki, doğuşdan sonra baş verən qanaxmalardır. İkinci yerdə preeklampsiyadır, ekstragenital xəstəliklərdir. Yəni ki, bu vəziyyətlərin yaranması ana ölümünə səbəb ola bilər ki, olsun. Amma əgər qadına vaxtında düzgün qaydada antenatal qulluq aparılırsa, qadın vaxtı-vaxtında həkimə müraciət edirsə, bu halların qarşısını almaq mümkündür. Bəs ev şəraitində doğuşun aparılması düzgündürmü və bu ana və uşaq ölümünə gətirib çıxara bilərmi? Bəli, təəssüf ki, bizdə gözəl bir statistik məlumat var ki, evdə doğuşların sayı çox azalır. Yəni ki, əsasən doğuşlar stasionar şəraitində aparılır və lazımı olan yardım xəstəxanada göstərilir. Evdə amma aparılan doğuşlar
öz məzmununda çox təhlükəlidir. Nəyə görə? Birdən qadında qanaxma başlayarsa, birdən qadında bir narahatçılıq baş verərsə, bu halda ev şəraitində ona lazım olan yardımın göstərilməsi təbii ki, müəyyən problemlər yaradacaq. Ona görə evdə aparılma, doğuşun aparılması qətiyyən tövsiyə olunmur və hamilə qadınlar mütləq olaraq bilməlidirlər ki, onların təhlükəsizliyi üçün dövlət tərəfindən bütün şərait yaradılıb, yəni ki, xəstəxana şəraitində doğuşun aparılması onların sağlamlığı üçün və körpələrin sağlamlığı üçün daha yəni ki, məsləhətdir. Təəssüf ki, hələ də erkən nikahların olduğunu şahidiyik və belə bir sualım var əslində. Erkən nikahın qadın orqanizminə nə kimi ziyanı var? Təbii ki, erkən nikahların qurulması bu bizim respublikanın bir problemidir. Və erkən nikahların qarşısını almaq üçün ilk öncə maarifləndirmə işləri aparılmalıdır. Eyni zamanda biz o erkən nikaha girən qadının hüquqları pozulur, belə deyək. Yeni yetməlik hamiləliyin baş vermə ehtimalı daha yüksək olur və bu dövrdə baş verən hamiləliyin fəsadların da yaranma faizi daha yüksəkdir. Və yeni yetməlik dövrün hamilelikləri vaxtından əvvəl doğuş, dölün bətin daxili inkişaf ləngiməsi ana ölümüyünə nəticələnə bilər. Belə bir sual var. Hamilə qadınların UZI əməliyyatından, yəni ultrasəs müayinədən keçmələri, test-test keçmələri hər hansısa bir mənfi təsiri ola bilərmi? Əgər ayda bir dəfə aparılırsa, ultrasəs müayinəsi mənfi təsiri olmaz. Amma əgər test-test və uzun müddət bu ultrasəs müayinəsi aparılırsa, bu dölün beyin toxunmasına mənfi təsir göstərə bilər. Ona görə çalışmaq lazımdır ki, test-test müayinənin həyata keçirilməsi tövsiyə olunur, belə deyək. Bəs Doppler müayinəsi necə? Doppler müayinəsi də onsuz da bu qan axınının, yəni ki, damarlarda sürətinin öyrənilməsidir, dopplerimetriya. Burada da ultrasəs müayinəsi aparatından istifadə olunur. Buna da müəyyən göstərişlər olmalıdır ki, onu həkim tərəfindən təyin olunur. Əgər dölün bətin daxili inkişaf ləngiməsi varsa, bu zaman dopplerimetriya müayinəsinin aparılması göstərişdir. Təbii ki, onun da belə bir zərərli təsiri yoxdur. Qeyd edək ki, Doppler müayinəsi xidmətlər zərfində də mövcuddur. Bəli, bəli. Son olaraq, hansı tövsiyələriniz var bizim izləyicilərimiz üçün, hamilə qadınlarımız üçün? Son olaraq, mən onu qeyd etmək istəyirəm ki, hamilə qalmadan öncə, ilk öncə qadın həkimə müraciət etməlidir. Pre-gravidar hazırlıq, yəni ki, hamiləlik öncəlisi hazırlıq onda aparılmalıdır. Əgər hansısa bir xəstəliyi varsa, ekstragenital bir xəstəliyi varsa və yaxud da müəyyən bir problemləri varsa, o hamilə qalmadan öncə həll olunsun, daha sonra qadın hamilə qalsın və hamilə qalıbsa əgər qadın mütləq olaraq erkən bir vaxtda həkimə müraciət etsin, ilk müraciəti 12-ci həftəyə qədər olsun. Çünki nə qədər tez qadın müraciət edirsə, bir o qədər tez biz lazımı olan müayinələri və müalicəni həyata keçirə bilərik. Çox təşəkkür edirəm sizə, Əmirə xanım, gəldiyiniz üçün. Çox sağ olun, üçün. Siz də dəvət etdiyinizə görə. İzləyicilərimiz ilə isə sağollaşıram. Sağ olun, sağlamlığınızın qeydinə qalın.